Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Bəli, bugün yenə biz İfadə TV komandası olaraq, mən Bəxtiyar Sabiroğlu, eyni zamanda kameramanımız Rəsmiyyə xanım Fərhad qızı və bizim bölgə müxbirləri Sevil xanım İsmail qızı və Ramiz Məsim oğlu Zaqatala rayonunun Yuxarı Çardaqlar kəndində bir şəhid ailəsinin ziyarətindəyik. Şəhid atası qurban qardaşımızı ziyarətləməyə gəlmişik. Gözəl qəhrəman anamızı, qəhrəman bacımızı ziyarətləmişik. Və bugün bu tədbirdə bizim bu çəkilişimiz zamanı Yuxarı Çardaqlar, Zaqatala rayonunun Yuxarı Çardaqlar kənd ərazi inzibati dairəsinin rəhbəri, bizim gözəl müəllimimiz burada əyləşibdir və kəndin gözəl aqsaqqalı buradadır və indi inşallah biz qəhrəmanımızın atasından, anasından müsahibə götürdükdən sonra təbii ki, aqsaqqaldan və kəndin nümayəndəsindən müsahibə götürəcəyik. Bir mənalı olaraq hər birimiz bilirik ki, şəhidlər heç bir zaman unudulmur. Bir media olaraq bugün biz bunları unutmamalıyıq və unutdurmamaq naminə də şəhid ailələri mütəmadi şəkildə ziyarət edirik. İlk öncə Nuruzlu şəhidimizin atasına sözü vermək istəyirəm və ata, qoy bizim efrimizə qəhrəmanımızla bağlı olan xatirələrini paylaşsın. Salam, aqsaqqal, hər vaxtımız xeyir olsun və çox xahiş edirəm, nə qədər bir şəhid atası olaraq çətin də olsa belə bizim bu Nuruzlu şəhidin xatirələrini, onun necə vətən sevməyini, onun necə, belə deyək ki, nizam insanlı evlat olmasını bizim efrimizə paylaşabiliriz. Bir kəlmə evladımız haqqında xahiş edirəm. Çox vətənpərvər idi, Hüseyin təyinata düşüb ki, şad olmuşdu. Öldü, kolleg, özünü kolleg yoldaşlarına bildirmişdi ki, o Qarabağı mən alacağım. Mən geçməsəm Qarabağ emirlərdən alam olmaz. Bizi getdi, aldı Qarabağı da götürdü, topaqları da götürdü. Şəhid oldu topaq olunda. Allah qəlbən rəhmət etsin, qurban aqsaqqal, qurban qardaşım. Vətənimiz sağ olsun, millətimiz sağ olsun. Və şəhidimizin anası bizim qəhrəman bacımız, gözəl bacımız yanımızdadır və çox xahiş edirəm ki, bacımız da oğlunla bağlı xatirələrini bizim kanala bölüşsün. Mən Əhmədin anasıyam, oğlumla nə deyə bilərəm, çox qəhrəman bir bala ilə əskərə gedən cəhdi. Çox istəyirdi o, süt əynatı qüvvələri seçim ha, orada seçildi, kursu qazandı. Çox qəhrəman bir bala idi, çox vətənpərvər idi. 4 il kollecdə oxudu. Oxuduqdan sonra getdi əsgərliyinə, reynamağa müharibə başladı. Vətən uğrunda canından keçdi də, balam şəhid oldu. Bizdən ötü. Bir hərəmiz idi o, bizim üç bacının bir qardaşı idi. Bizim də həyatımız qaraldı, dünyamız qaraldı bizim. Nə deyim, mən nə deyəsi bilmirəm. Mənim balam çox qəhrəman, çox mərd bir bala idi. Nə deyim? Allah səbrimizi versin. Allah başımızı uza eləyən bu gözəl qəhrəman tarix yazan şəhidlərimizin nəzarında olsun, gözəl bacım. Bəli, bu günləri bunu da dana bilmərəm ki, biz bu kənddə görüşdə olan zaman kənd sakinləri ilə və bir neçə şəhid ailələrlə söhbət edən zaman bu kənddə misilsiz xidməti olan və əsl devlətini sevən və bu sevgidən doğan xalqına xidmətinə belə deyək ki, həmişə öz kömək və dəstək əlini uzadan Zaqatala rayonunun belə deyək ki, kənd ərazi inzibati dairəsinin rəhbəri gözəl bir ziyalımız da buradadır. İndi belə bir qəhrəman oğula, belə bir vətənpərvər oğula da söz verək, qoy kəndinin qəhrəmanlığından bağlı, kəndinin Nuruzlu şəhidinlə bağlı, Əhmədimizlə bağlı özünün xatirələrini bizim efirimizə paylaşsın. Xoş gördük, müəllim. Xoş gördük, xoş gördük. Daha xoş gördük, görüşək inşallah. İnşallah. Əhməd balamız təkcə bizim kəndimizin dövdü, eyni zamanda rayonumuzun fəxri idi. Həqiqətən də hər cəhətdən ləyaqətli oğlanı idi. Onun təbii ki, onun hərbi xidməti barədə çox az şey bilirik. Çünki onun xidmət elədiyi hərbi hissə elə hərbi hissə idi ki, oradan ya özü bölüşmürdü heç nəyi, ya biz bilə bilməzdik. Ancaq onu bilirdi ki, o vaxtının böyük hissəsini tərimlərdə, tədbirlərdə keçirir. Bu, belə deyək, bu müharibəyə hazırlaşırdılar. Hazırlaşırdılar. Allahın qismətindən, onların bəxtinə düşdü bu müharibə, bu torpaqların azad olunması. İndi biz
ayrı ayrı yerlerden, onunla birlikte hərbi xidmət keçen yoldaşlarımın xatirələrindən, digər yerlerden Əhmədin ne kadar cəsarətli, şücaətli, qorxmaz, qəhrəman olduğunu bilirik, eşidirik. Zaman zaman gəlirlər, ziyarət edirlər, danışırlar, görəldirlər bizi də. Həqiqətən də çox cəsarətli, çox qorxmaz oğlan olub. Onun döyüş xatirələrini bir ayrıca çəkmək olardı. Bugün biraz qısa eləyəcək, çox cəsarətli, çox yiğit oğlan olub və mən bunu inanmadan deyirəm ki, təkcə kəndimizin yox, rayonumuzun da fəxri. Doğrudur. Rayonumuzun da fəxri olub. Təsadüf edir ki, onun çox böyük posteri rayonun görkəmli bir yerində asılıb. Onun bu qəhrəmanlığının nümunəsi kimi rayon icra hikmətinin jesti olub. Cəsarətli, şücaətli, qorxmaz, qəhrəman olduğunu bilirik, eşidirik. Zaman zaman gəlirlər, ziyarət edirlər, danışırlar, görəldirlər bizi də. Həqiqətən də çox cəsarətli, çox qorxmaz oğlan olub. Onun döyüş xatirələrini bir ayrıca çəkmək olardı. Bugün biraz qısa eləyəcək, çox cəsarətli, çox yiğit oğlan olub və mən bunu inanla deyirəm ki, təkcə kəndimizin yox, rayonumuzun da fəxri. Rayonumuzun da fəxri olub. Təsadüf edir ki, onun çox böyük posteri rayonun görkəmli bir yerində asılıb. Onun bu qəhrəmanlığının nümunəsi kimi rayon icra hikmətinin jesti olub. Və ne deyək, evinə, ailəsinə əlbəttə çox ağır yüklü, bizə fəxirdir, onlar üçün çox ağırdır. Hər gün bu çətinliyi, bu kədəri bunlar yaşayırlar. Amma bilirəm ki, fəxirlə yaşayırlar. Başını dik tutub, qürurla yaşayırlar. Allah qanı gəlir, rəhmət eləsin. Amin inşallah. Allah səbrini versin, Allah cənnətdə yerini ucaylasın. Amin inşallah. Məlumun sözünü müqatı olaraq, bir media olaraq, ifadə TV komandası olaraq, biz buradan öz adımızdan və rəhbərimiz İfadə xanımın adından Zaqatala rayon icra hakimiyyətinin başçısına özümüzün xüsusi minnətdarlığımızı bildiririk. Çünki müəllimin bu dediyi məsələ doğrudan da belə deyək ki, Zaqatala rayon icra başçısının özünün xüsusi, məxsusi bir dəsti xəttidir və buna görə biz komandamız adından və televiziyamız adından müəllimə özümüzün minnətdarlığımızı bildiririk. Və bu kənddə belə bir qəhrəmanlıq salnaməsini yaşadan, yəni bu səhvilə öz gənclərinə həmişə təbliğində, həmişə örnək olan bir gözəl el axsaqqalı. Bu kəndin gözəl axsaqqalı, gözəl ziyalısı burada əyləşibdir. Və indi ilk öncə əmiyə, yəni axsaqqalımıza söz verəcəyik. İlk öncə axsaqqal özünü təqdim edəcək və bu kəndin gənclərinlə bağlı. Və məxsusən bugün şəhidimizin, Əhmədin sücayəti ilə bağlı, Əhmədin necə bir tərbiyəli evlad olması ilə bağlı indi axsaqqal da özünün məsələlərini, öz bildiklərini bizim kanala paylaşaq. Əmin, salam əleyküm. İlk öncə özünüzü təqdim edin, zəhmət olmasa. Hoş gəlmişsiniz. Davudov Hüseyn, Məhəmmədoğlu, Yuxarı Kənd Axtarkən, Allah sizə ömür versin. Əhməd haqqında nə qədər türdüysaq, yenə azdır. Əhməd həm ailə canlı, həm kənd canlı, həm vətən canlı, həm torpaq canlı, öz bildiyini müharibədə göstərib, Allah Allah bu ailəsinə, xasına, anasına, bacılarına səbəb etsin. Amin inşallah. Və bu günləri bizim bölgə müxbirlərindən olan Sevil xanım, İsmail qızı və Ramiz Məsimoğlu da təbii ki, həmişə bizim efirlərimizdə olublar və bunların da danılmaz əməkləri var. Sevil xanım və Ramiz Məsimoğlu Respublikamızın qərb bölgəsində yaşamağına baxmayaraq, artıq bunlar Azərbaycanda elə bir qarış yer yoxdur ki, orada məhz şəhid ailələrini ziyarət etməsinlər, şəhid ailələrinə müsahibə götürməsinlər. Hər zaman bir İfadə TV əməkdaşı olaraq şəhid ailələrinin yanında olmuşlar. Sözü Sevil xanım İsmail qızıya vermək istəyirəm. Çox sağ olun, Bəxtiyar müəllim. Bayaq qeyd elədik və mən qıraqdan baxıb görürəm, şəhidimizə Allah rəhmət eləsin. Şəhidimizin yəni əskərlik devrində onun titulları var, baxıram, yəni ki, diplomlarla və yaxud medallarla təltif olunur. Və şəhid anasının üzünü tutur, deyirəm, ana, şəhid tək sizin evladınız yox, hər birimizin Azərbaycan xalqının evladı şəhididir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Və başda cənab prezidentimiz olmaqla, eşq olsun prezidentimizə və ordumuza. Allah tən adını arzu edirik ki, indən sonra bizim Azərbaycan xalqımız nə şəhid, nə qaçqınlıq görməsin. Amin. Çox sağ olun, təşəkkür edirik. Bizim gözəl ziyalımız
belə deyək ki, 30'dan artıq kitabların müəllifi olan və bugün İfadə TV informasiya məkanının belə deyim ki, bir onurğa sütunu olan Ramiz Məsimoğlu vardır. Ramiz müəllim, sizin də bir müsahibənizi rica edərdik. Çox sağ olun, mənə söz verdiyinizə görə. Mən onu demək istəyirəm, bugün biz Zaqatala rayonunun Yuxarı Çardaqlar kəndində Əhməd Qurbanoğlunun evini ziyarət edirik. O ev, bu ev, bu otaq ona məxsusdur. 22 yaşına yenicə girmişdi. 3 bacının bir qardaşıydı. Olmadı. Ata oyuna çatmaq, ana qulluğunda durmaq istəyirdi, ancaq olmadı. O da vətən deyə deyə, vətən torpağına qarşılan igidlərimizdən biridir. Allah rəhmət eləsin. Aziz izləyicilərimiz, bir yekun olaraq bunu mən bir bölgə müxbiri kimi belə qeyd edə bilərəm ki, bu günləri burada çəkiliş etdiyimiz otaq artıq şəhidimizin müzeyi olmuşdur. Bugün ata, ana, öz evladının, belə deyək ki, qəlblərində söz yox, hər zaman yaşayır. Ancaq təsəllini öz evladların, belə deyək ki, muzey kimi otağı düzətmişlər və burada operator özü göstərir. Qəhrəmanımızın hərbi geyimi. O da vətən deyə deyə, vətən torpağına qarşılan igidlərimizdən biridir. Allah rəhmət eləsin. Aziz izləyicilərimiz, bir yekun olaraq bunu mən bir bölgə müxbiri kimi belə qeyd edə bilərəm ki, bu günləri burada çəkiliş etdiyimiz otaq artıq şəhidimizin müzeyi olmuşdur. Bugün ata, ana, öz evladının, belə deyək ki, qəlblərində söz yox, hər zaman yaşayır, ancaq təsəllini öz evladların, belə deyək ki, muzey kimi otağı düzətmişlər və burada operator özü göstərir. Qəhrəmanımızın hərbi geyimi, eyni zamanda onun şəkilləri və Sevil xanım qeyd elədiyi kimi onun diplomları, onun möhtərəm prezidentimiz tərəfindən təltif olunduğu orden və medalları vardır. Bura Nuruzlu şəhidimizin müzeyidir. Mən bir dənə bir şey deyə bilərəm ki, Allah Taala indən belə heç bir anaya, belə deyək ki, evladın şəhidir sözünü göstərməsin. Heç bir analar, bacılar indən belə gözü yaşlı qalmasın. Heç bir qardaşlar boynu bükük olmasın. Və biz bu oğullarımızı itirdiksə də doğrudan da zəfəri qazandıq. Və biz doğrudan da qalibiyyət nə olduğunu dərk elədik. 30 il vandal ermənilərdə əsarət altında qalan torpaqlarımıza sahib olduq. Və bugün buradan hər birimiz Ali Başkomandana minnətdarıq ki, doğrudan da orada infrastruktur inkişaf elətdirir. Doğrudan da bizim Qarabağı, umumi dünya sapında, bax bu torpaq mənimdir, Şuşa mənimdir sözlərini deyərək orada əməli işlərlə məşğuldur. Qarabağ Azərbaycandır. Çox sağ olun, diqqətinizə görə minnət.